Dəyərli həmvətənlər, salam. Hər vaxtınız xeyir olsun. Vətən havasından sonra təxminən 2 saat müddətinə zamanımız var. Və siz verilişimizi canlı olaraq seyr edirsiniz. 2 saat müddəti biz nəzərə aldıq ki, bölək, yəni 1 saatini, keçən dəfə mən elan elədim şənbə günü, yəni 1 saatini həkimlər üçün, doktorlarımız üçün nəzərdə tutmuşuq. Qalan 1 saat isə biz gündəm haqqında, yəni gündəlik nə ciddi mövzular varsa, onlar haqqında sizə məlumat və bilgi verməyə cəhd göstərəcəyik. Bugünkü verilişimizin qonağı təbii ki, Michigan əyalətindən Sayın Doktor Şapur Bəy Ənsaridir ki, ürək və digər, yəni bədən daxili orqanlarla bağlı hər hansı bir sual olsa cavab verəcəkdir. Nəzərə alın ki, yəni bütün zamanımız məhdudlaşıb. Ona görə də əsasən suallara yer veriləcək. Yəni birazdan biz elə həmin telefonları da açıq qoyacağıq ki, siz eləyə biləsiniz. Suallarınızı verəsiniz. Sözü Sayın Doktora vermədən öncə mən istərdim qısa bir bilgini diqqətinizə çatdıraq. Günas TV-nin sistemində bir sıra dəyişikliklər oldu. Yəni yeni aparatlar qoşuldu. Bilirsiniz, öncədən səs kəsintiləri var idi. Yəni hər bilmirəm bir 5 dəqiqədə, 10 dəqiqədə bir neçə saniyə bizə yazırdılar ki, səs, yəni təsvir dayanır, səs də kəsilir. Bizə yəni sağ olsun soydaşlarımız şəklini də çəkib göndərmişdilər ki, bu formada olur. Və onu aradan qaldırmaq üçün yeni, yəni aparatlar alındı. Təbii ki, bütün bunların hamısı sizlər üçündür ki, Günas TV-ni daha yaxşı seyr edə biləsiniz. Sanıram, yəni bu aparat həm də görüntüdə, keyfiyyətində fərq elədi. Yəni, təsvir keyfiyyətini bir qədər də yüksəltdi. Əlbəttə, mən bunu da deyim ki, hər halda Əhməd bəy bunun üzərində çalışır. Gələcəkdə bəlkə daha, yəni bu keyfiyyəti yüksək eləmək üçün daha yeni aparatlar da qoşulacaq. Bu da planda var. Ki bu həm səsdə, həm təsvirdə də çox böyük dəyişikliklər, yəni olma ehtimalı var. Bu xəbərdə diqqətinizə mən çatdırmaq istədim. Sadəcə bunu deməkdən həmvətənlərimizdən rica edirik, bizə bir bilgi göndərsinlər. Ya indi telefon zamanı və yaxud e-mail vasitəsilə Günas TV-nin obala@gunas.tv, yəni burada göndərə bilərsiniz ki, biz görək ki, o qüsur, yəni aradan qaldırıldı ya yox. Təxminən yazıblar, yəni dostlardan yazıblar ki, həm keyfiyyət yüksəlib, həm o artıq o kəsintilər yoxdur, amma bölgə-bölgə bir qədər fərq eləyir. Ona görə mən istərdim ki, imkan daxilində bu bilgini verəsiniz. Verilişimizin dediyim kimi birinci qisməti Sayın Doktor Şapur Ənsari ilədir, ikinci qisməti isə ana dilimizlə bağlı olacaq. Ana dilimizlə bağlı bir video sizə təqdim edəcəyik həm də. Və internet vasitəsilə, yəni yayınlayıb, sağ olsunlar. İnternetə qoyulmuş daha bir Urmu Gölü ilə bağlı bir video var. Onu biz həftənin, yəni qərar idi bu günləri sizə təqdim eləyək, amma həftənin yəni 4-cü gününə qaldı, Pənzşənbiyə, cümə axşamına ki, onun ətrafında daha geniş, daha ətraflı söhbətimiz olacaq ki, sizə pəxş edəcəyik, yəni onu sizə təqdim edəcəyik. Sayın Doktor, çox xoş gördük. Salam, Cavad bəy, çox təşəkkür. Fürsət oldu günəsizləm və sizin tamaşaçılarımla bir yerdə olaq bir az müddətdə. İnşallah ki, sürətlə tez-tez suallara cavab verə bilər. Doktor, mümkün olsa siz orada kompüterin səsini bağlayın. Çünki mənim səsim oradan da sizə gəlir, səslər qarışır bir-birinə. Ona görə əgər mümkün olsa bizim səsimizi bağlayasınız. Bəli, hələ də gəlir. Doktor, eşidirsiniz məni? Sayın doktor? Bəli. Əgər mümkün olsa, bəli, efir otağı da bir həmkarçılıq eləsin. Bəlkə doktor o səsi bağlaya bilsə. Çünki mənim səsim oradan efirə gedir, özümüzə qayıdır. Bir qədər qarışıq olur o anlamda, o mənada ki, inşallah tezlikən bu məsələni biz həll edərik. Sağlamlıq verilişidir, əziz soydaşlarımız və o həmvətənləri ki, bu verilişi gözləyirlər hər həftə. Məsələləri var, mərzləri var, özləri, yaxınları ki,
ümid edirik ki, yani heç kim məruz olmasın, amma istər istəməz bu təbii bir normal prosesdir. Hər kəs müəyyən yaşdan sonra yani müxtəlif xəstəliklərə düçar olur və bu xəstəlik hamısında təbii ki, bilirsiniz, həlli var, yolu var. Yani əlacı olmayan, bəlkə bu günləri yer üzündə nadir xəstəliklər var ki, amma xəstəliklərin əksəriyyəti dərmanla və müxtəlif yollarla yani həll olunandır o anlamda. Bu akşamki verilişimiz yenə də sağlamlıq, sağlam bədən, sağlam düşüncə, sağlam ruh. İnsan nə qədər sağlam olsa, nə qədər yəni fiziki baxımından qüdrətli olsa, xəstəliyi olmasa, bir o qədər həməşə aktiv olar, bir o qədər yaxşı şeylər düşünər, yaxşı fikirlər yəni ortaya qoyar. İnsan yəni insan vücudu, varlığı xəllaqiyyətdir. Yəni insan əgər sağlam olmasa bunların heç birisini təbii həyata keçirə bilməz. Ona görə də biz həmişə dəfələrlə, yəni bütün həkimlərin də tövsiyəsidir ki, həyatda birinci sağlamlıqdır. Əvvəl vücudun sağlam, sonra ayrı-ayrı işlər. Yəni nə işin var, nə peşin var, nə iş görürsən. Bu üçün sağlamlıq olmasa insan heç bir şeyə də qadir olmaz. Elə o xəstəliyi ilə demək olar ki, vaxtını, zamanını keçirər. Ona görə xəstə olsa da mütləq yəni o xəstəliyi aradan qaldırmaq və necə deyərlər, həyat davam edir. Həyata davam hər kəs üçün təbii ki, bir ömür nəzərdə tutulub, bu dünyanı heç kim alıb tutub getməyəcək. İnsan hamı bilir ki, müvəqqətidir bu həyatda. Amma o müvəqqəti həyatdan maksimum, ən yəni çox istifadə etmək, yaxşı səmərəli istifadə etmək və bunun üçün də mütləq sağlam bir vücud lazımdır. Bilmirəm, doktor səs məsələsi həll oldu ya. Doktor, eşidirsiniz məni? Mən yaxşı eşidirəm. Aha, tamam, bəli. İndi çox yaxşı oldu. Çünki bayaq mənim səsim sizin kompüterdən efirə gedirdi, qayıdırdı. Səslər qarışmışdı. İndi yaxşı oldu. Mən təşəkkür edirəm sizə. Çox sağ olun. Bir daha verilişimizdə iştirak edirsiniz. Və eyni zamanda həm də görüntü də çox gözəldir. Yəni bunu da bildirmək istərdim. Ya bilmirəm. Orada ya siz kameranı dəyişmisiniz, ya bizim bu aparatda dəyişikliklər oldu. Bayaq elan elədim ondan da, amma görüntü çox-çox gözəldir. O güldəki tamam mükəmməl, yəni. Mən kitabxanada bu wireless, o simsiz zat yaxşı qüdrətli deyildi. Bu kompüteri yaxınına gəlmişim ki, bu otaqdan verək. Burada da o biri otaqda çox işıq düşürdü. Rəvf edirdi ki, çox-çox şəffaf olur. Mənim eynəyimdən də elə bir gecə maşının çırağı o kimin olurdu. Onun nəvəz eləmişik ki, inşallah yaxşı forma düşmüş olar. Bəli, bəli. Hər şey, yəni, baxan kimi bir dəyişikliklər hiss olundu. Mən ona görə deyirəm ki, sağ olun. Hər halda, yəni, müsbət mənada. Sağ olun. Mənim eynəyimin, yəni, işığı, eynəyi çıxardım ya, yox. Xeyr, qalsın, heç önəmlidir. Qalsın, hər halda işıqdır və bəllidir ki, işıq düşər, eynəyə də düşər, yəni, normal şeydir, şüşəyə də düşər. Ona görə də ekranlarda telefonlarımızı biz həmən yazdıq. Onun anlamı budur ki, biz mən bir daha həm vətənlərimizə bildirim. Məhduddur verilişimiz zamanı, yəni bundan sonra belə olacaq bütün həkimlərimizin verilişində bir saat, yəni biz azaltdıq, iki saat ki, təxminən ayırmışdıq buna. Bunu bundan sonra bir saatini biz gündəm və bir saatini bu cür tibbi, yəni sanırım bir saat da kifayət edər, yəni bir saat üçün soydaşlarınız indidən zəng aça bilərsiniz. İndidən yəni eləyə bilərsiniz. Efirə qoşulasınız. Sayın doktor təxəssüscə yəni cərrahdır, ürək cərrahı. Və eyni zamanda həm də daxili, yəni hər hansı bir orqanla bağlı məsələ öz var, müşkülüz var. Özün, qohumuzun hər halda bu bir növ bu veriliş yardımçıdır. Yardım edir ki, insan o xəstəlik haqqında bilgi alsın, xəbəri olsun ki, nə idir, hara müraciət eləsin, necə eləsin. Çünki bir çox insanlar bəlkə də önəm vermir, əhəmiyyət vermir, elə deyir, xəstəlik də olar, keçər, gedər filan. Amma həkimlər tövsiyələri var, bunlar daha təcrübəlidirlər, daha bu məsələdə ömür qoyublar, əziyyət çəkiblər, zəhmət çəkiblər. Və indi bu əziyyəti, zəhməti gəlib sizinlə burada efir vasitəsilə paylaşırlar. Ona görə də mən elə başda Sayın Doktor Ənsarı olmaqla digər Doktor Süleymani, Doktor Rahuf və başqa gələcəkdə, yəni həkimlər də iştirak edəcək bizim verilişlərdə. Biz çalışacağıq ki, bir qədər də bu məsələni yəni say baxımından çoxaldaq.
Hamısına biz təşəkkür edirik. Çox sağ ol deyirik ki, zaman ayrılır, vaxt ayrılır və gəlirlər. Bu cür iştirak. Doktor, indi biz telefonlarımızı açıq qoymuşuq. Adətən biz bir saat bundan sonra adət eləyik bizim soydaşlarımız zəng eləyə. Ona görə də indi hər halda biz proqramda bir dəyişikliklər olub. Hər zaman yəni sual olsa, telefon olsa mən sizə təqdim edəcəyəm. Amma mənim özümün də yəni bəzən öyrənmək istədiyim bir sıra suallar var. O cümlədən hava ilə bağlıdır, ürək və hava. Məsələ, çox önəm verirlər. Bəzən, məsələn, Azərbaycanın özündə bir müddət mən Bakıda olanda, orada Azərbaycanda yaşayanda, orada görürdüm ki, məsələn, bir çox insanları həkim ürəyinə görə göndərirdi. Şəhərdən kənara, dəniz qırağında özə hər yerində yox. Məxsus bir yer var, mənim indi adı yadımda deyir. Və həkimlər tövsiyə eləyib ki, sırf bu yerin dənizin qırağında, Xəzərin qırağında havası münasibdir ürək xəstə olanlara. Yəni, bu elmi baxımdan bunların nə dərəcədə sizcə doğru ola bilər? Yəni, hava, ola bilsin bir təmiz hava var, bir çirkli hava təbii ki, təmiz hava daha çox gözəldir. Amma o cür yerlərdə, məsələn, məxsus ora, o necə olan şeydir? Elə bir elmi cəhətdən doğru mu? Ya necə? Havanın ürəyə təsiri yəni. Yok be, bu hem bir muhtasar doğru olabilir, veli prensipde aslında düz olabilmez. Çünkü havanın kompozisyonu ya terkibi, malum da oksijen de nitrojen oksidi ve ayrı çok nadir gazlar var içinde. Yani bu havanı her yere geçsen, ele terkibi hamandır. Xəzərin kənarında da olsa, ya Ağdənizin kənarında, ya Amerikanın sularının kənarında, Alaska'da olasa, bunlar hamam kompozisyon ya tərkibi, hava hamandır. Onun da fakat biz oksijeninə ihtiyacımız var. O nitrojen oksidi ki var, onda onunla bir nitrojen, onunla bizim ihtiyacımız yoxdur. Vəli çün oksijen xalis olsa təqribən sən mi kimin ola, odur ki, bu məxlut hava, nitrosal zahat, oksijen, hər yeri gitsən, əsl odur. Vəli bir yerə gedirsən ki, orada dərəcə hərarəti çox yuxarıdır, ya aşağıdır, ya orada bəzi yerlər var ki, havanı kəsib eləyir, ayrı yerlərdən qazlar gətirir ki, məsələn, gül ya sülfür zatları olur. Bunlar həm ipsolar, həm də ağciyərə zərər olar. Bənabərin, bu həkim məqə deyir ki, bir yerdə hava yaxşıdır, yəşər edir. Biz öz dilimiz ki, dinc yerdir, yəni məsələn, elə bir xəlik kimi bir şey ki, orada yerlər münasibdir və nə çox soğuqdur, nə çox istidir, gedir-gülürdə çox fark eləmir. O mərizlər ki, xəstələr ki, ehtiyacı var, təmiz havaya, müdavim, hamam formunda ola, şəhət olaraq, bəli, o ucu yerlər müfil ola. Vəli, məmulu adama gərək təmiz hava həyir dursa, fərq eləməz ki, Alaskada olasan ya xətti suada ya ki, gəlmişsin yerlərdə olasan, elə həmən havanı məsrəf edəcəksən, xoşbaxtanə bədənin özünün bir anatomisində bir cür olub ki, eləyə bilir isti havanı və soğuk havanı aparanda biraz mərtub eləyə, rütubət verər ya onu soğuda qızdıra, bu sinusları doktor, bunlarda məsələn, kəllərin sümüklərində o havanın rütubatını kontrol edir və dərəcə hərarətində. Bərabərin sağlam adamlara o qədər təsiri gərək olmuyor. Vəli xəstələrə bəli, yaxşı hava ola. Təəssüflə ki, indi böyük şəhərlərdə görürsün ki, o başınların tüstüsü və ayrı şeylərdən xarab edir. O Sağ olun, doktor. Salmastan, buyurun, ilk telefonumuzu qəbul eləyək. Buyurun, Salmastan, alo. Yaxşı. Sağ olun, təşəkkür edirik, buyurun. Hayır, döyətə də, salam edirəm.
Hamit Bey, ne var edeyim? Buyurun. Haydaşım, manamın sağ döşüm bile şişir saz yetti. Aha. Para döşlere de gitmişim de devamlıktı, özür olar. Aha, yani ne vaktan da bir şişirdi? Takriben 2 yıldı. 2 yıldı, cebe öyür de. Bəli. Böyüyü geçtik ki, böyüyü elə ucur qalıbdır. Yo, elə bucur qalıbdır. İçinde de elə bir bizet var. Aha. Ona sen gerek bir sonograf ola. En rahat şey. Çünkü bu sarıda o sinədə ya döşdə ya əmgətdə bezat kişiler, arvatlarda çok olan kadınlarda veli kişilerde de bəzi bu o əmgət zatlarından, tişüs ya baxtılarından vardı, orada bəzi şeyler mümkün dürüş edilir. Ve onu ya mümkün de hoşkum olaya, bətkum olaya. Hoşbaxtlarına sen 2 ildir hiç fark eləmişdi, həyə böyükdü. O mümkün de bir hoşkum bir şey olaya yaşayıp bir bərəb edib, bir o çərbi qüddələrdən ya mavadi ya laypoba deyirlər balaca böyük orada olub. Bunlar əksərən bir zərər bir şeydir. Vəli bərən ki mütvəyin olasan bunu bir ultrasaniya bir sonografı olsun. Həkim de onu gəlir müayinə eləyə görək bunun kəsbəndəki yapışığı vardır. Ayrı yerlərə ya bu sonografiya getmişəm. Deyir bir zalın yoxdur, gedəcəkdir. Yok, deysel 2 ilde gitmeyebdi. Sonografi bilmez ki gidecekti. Bir şeyi görür ya yok. Orada bir şey var ya yok. Yok, hesap diye içinde yoktu. Hesap yoktu diye. O şişmek ne neden de? Şişmek valla diye devamlıktan ona göre. Bak cavanlı, hamı cavan onlar da senin sağ tarafı, sağ tarafında değil, sol tarafında değil. Sağda. Sol tarafında. Var, da sol tarafında cavan diye yok, o kocalıktı. Sol tarafım sağlamdır, fakat sağ tarafım şükür. Yani bir şey ki cavanlıkta gelir, iki tarafa da gelir. Bu mahallim bir şey var ki bu sağ tarafıydı, bu sol tarafta yoktu. Bana böyle o kabul kabul değil o söz ki bu sadece cavanlık bunu eleyipti. Cavanlık hani beni sol taraf eylemir. Onu ultrasanla ya hatta MRI ile mümkündür, teşrif edilir bir şey var orada yok. Böyle bir tabak ki əziyyət eləmirsə də, 2 ildir də qalıb fərq edilmir. Mən bir şeyim çox onun dalıcı qaş var. Ehtimal ki bir şey öyle, niyə ki bunu böyüseydi, mən deyirdim, favori götür, MRI elə, hətman o biopsi gəlir ola, nəs kibərdarı ola. Böyle orada bir şey vardı, ya bir üfunət olur, ya bir zərbə dəyib ola bilməmişsə, orada biraz xunlici yakan tökülüb ola o, zal olubdu. Deyilsin, müncəbi də olub orada. Müncəmət yox, var bir kəlimə. Aha, deyil. Fəqət, əl vuranda incir, ağrıyır. Uzananda, məsələn, üz üstə yatanda qeyri vəzlər ağrımır. Aha, mən fişləyəm, ona bir şey olubdu. Yadıva gəlmiş oraya bir zərbə dəymiş olası Ləvəzada. Yox, əsən oturulmuyor güzəl. Ya sen onu bir tane böyle ekşiberdari, nimrok diye olsun. Çünkü memurluk ki ekşi buradan götürürsen o sümihler zaten avciğer bile zaten onun için bir kabağın ala yakçı ölçme. Bir tane de nimroktan götürürsen bu belasıyla. Ve görürse orada şöyle de CT scan olmuşlar ya MRI. Bir şey ki vardı da senin ağrısı vardı. Ben bir şeyin ağrısı adı yoktu. Ağrısı vardı, onu siz etmen gedin dalıca. Çünkü dənlənin özündən o, qabırganın özündən olmuş o da. Bəzi muğa xıdan içədi, qabırgadan bir tümör təşkil tapır. O gərək təşhis verilə görək ki, ləmlədi. Altrasan da şəhət onu nişan verməyibdi. Bir CT, sanmasına CT, skəndat var, MRI var ya yox? Bəli, vardı. Ha, bir de ne ilacıyla, MRI ilacıyla, ki çok rahatlı bir benim olan çok kabırgalardan da bu. Oxuyursam bu deyəndə sinə, sinənin bir dərinin altında
Mirnidaro o MC'nin öz tişisi var ya, baxtı vardı, ondan aşağıda əzilələr var, bəh, ondan aşağıda sümük vardı. Ola görə bunlar hardan gəlirdi? Bunların birindən bu sizə ağır başlıydı. Bəli. Doktor, Təbrizdən bir telefon alaq. Buyurun, alaq. Təbrizdən buyurun. Təbriz, eşidirsiniz? Bəli, buyurun. Bəli, alo. Eşidirik, xoş gördük, buyurun. Dadınlayın, mənim adektirindən işim vardır. Eşidirsiniz, buyurun, buyurun doktor, buyurun. Eşidir. Mənim döşümün, sol döşümün içindən, bir de kürəyəndən, bir ışma belə gizilətmə tutur. Gəlir sol qolumdan, gəlir eşi, ondan sonra qolum bətər qaşınır. Yo, bilmirəm, bu nəmə nədən, qəlbindən bir ya nəmə nədəndir. Mən döktürdən bir... Neçə yaşım var? Tarihdən 70 yaş. Neçə tarih, okey. Və bu taza bu ittifak çıxıbdı. Hə. Sən həkimə getmişsən? Alo. Sən bu ehtimali var, qəlbə mərbut olmuşuqsa. Çün qəlbə mərbut olmuşuqsa. Aha, buyur, idamə verin. Nə qədər məlumat versiniz, behtərdir. Nə mənə bilirsən, nə deyiblər, kimi görmürsən, nə mənə deyiblər, onları de. Biz biraz roşan yox, həkimə ayrı əsab həkiminə getmişəm, qəlbə həkiminə getməmişəm. Aha, əsab həkimi nə deyir zaman? Bəli. Ha, əsab həkimi sənə dedi, nə mənədir bu? Dava verdi. Bə, bu döşümün içindən. Yox, deyirəm o, həkimin sözünü istəyirəm mənə deyəsən. O sənə imtihanı mayın edir, sonra dedi, nə mənədir? Sol döşümün içindən, sol döşümün içindən bir sıxışma tuturuq, bir də kürəyimdən dalıram. Eşitdik onu. Yox, biri qolumdan. Sol qolumdan qutulandan sonra qolum bətər qaşınır. Bəli, siz eşidirsiniz bizi. Eşitdi, baba, onu iki dəfə dedin. Bəli, mənim sualıma cavab ver ki, bu həkim ki, tərəf mail elədi. Dedin, nə mənədir, niyə belə olur? O bir söz yadında dayıb, o ayrı məsələdir. Bəli, sən bir dənə ürək döktürünə get at, bəli. Qoy bir sənə nə var yoxsun, nə? Elektrokardiogram yoxsun, nədir? Şayət bir testdir. Dərişi ola, sadəcə, eko ola. Buna gərək bir şeylərdir ki, hətmən sənin yaşında, 70 yaşında o adam ki, o əlamətlər gəlir, bu Allah eləməmişsən, üçün bir xətərli bir şey olmuş olar. Vəli ehtimalı var ki, 80 dərisə çat, ona mərbut olan müsir de qəlbə, istəmirəm qorxasan. Vəli hətmən bunu gedir, cal elə. Alo. Bəli. Hər halda, sanıram, fikirəm o televiziyondan qulaq asır, ona görə bizi eşidə bilmir. Təbrizdən buyurun, başqa bir telefon qəbul eləyək. Alo. Əli. Buyurun, bəli, xoş gördük sizi. Görünməyəsiniz. Sağ olun, buyurun. Mən təhsil edin, siz götürən Sarı ilə bir sualım var, soruşam. Eşidirsiniz, buyurun. Eşidirəm mən sizi, buyurun. Sələm götür, görünməyəsiniz. Yaşıyorsan, sən də özünlə. Götür, mən də bu sinəmin aşağılar zərbədə təsadüf eləmişdim. İndi şişib ağrıyır. Aha, neçə vaxt bundan qabaq təsadüf eləmişsən? Ağrıyıbən bir aydır. Bir aydır. Və getdikcə yaxşılaşır ya? Yox, istəsən şişir, şişməyə çoxalır, bir də ağrıyır. Altı ağrıyır, yanında tudələçi olar, onlar ağrıyır. Belə, həkimə getmişsən, əksə saldırlar səndən. Onu asarmışam, ne işte görsetmeyeyim, MRI'da aha, getmişim, bir şey görsetmeyeyim. Hala sen hanım tezdir, çok tezdir bu. Sen biraz sabrela. Bir o çünkü bir tasadüf edersen bununla bir ayda, o zerbeyi ki deyip senin orada azılıya, o sümüye, o damarlara, asaflara, bunlar müddet çeker termim ola. Neçə ay çeker? Sən yavaş yavaş gələk. Sonografiya getmiş, sonografiya getməmişəm. Lazım nə əlində gedirsən? Sən əgər... Toxtar özünə.
Onun nəticəsi ilə o zərbənin nəticəsidir. Qorxuram, panserçi ağrısı olmaz. Necə? Panserin ağrısı ki olmaz. Ya ağrısaq deyirsən, elə bir əli uğranda bir şeylər... Bu da nəsəl də deyə birdən kanser mansır olmasın? Ya, təsadüfünlə eləmirsən ki, məlumdur da kanser olsaydı, bir, o bir tərəfdə də olardı. Bu, elə içi də ağrıyır, birinə zərbə dəyib, elə içi də, çeşib, içi də ağrıyır. Elə, sən təsadüf, maşın təsadüfün neydi? Bəli, bəli. O rolun dalındaydı özür. Bəli, mən hesab şarjı tərəfindeydim. Bizdən əlim attım daş borsa zərbə dəydi də mənə. Aha, o bilirsiniz ona deyilir, steering wheeling gibi. Yəni zərbə, xayi fərmanı maşın. Sən bir tərəflə çox deyər, o bir tərəflə az deyər. Bəli, bəli, bəli. İki tərəflə də mümkündür. Mənim tosiyam budur ki, sən buna əhəmiyyət vermə. Bir müddət səbr elə, bir-iki ayaq əllən üstündən geçsin, büyümlən. Hər qat gördün, toxtamı getdi, bətərləşir, onda bir dənə əksi o, sonografi dubar elə, davaz atlı sayı elə yeməcəyinə, öz-özünə düzələcəkdir. Yəmə yeməyim? Yəm, davaz at yemə, dərman yazmə, öz-özünə düzələcəkdir. Sağ olasın, sağ olasın, Allah razı olmasın. Aşır ya. Buyurun. Bəli, doktor, bu ürək nahiyyəsindən bayaq biri danışdı, yəni, qaşım, yəni qaşınma verir, qaşınma başlayır. Bunun ürək xəstəliyi ilə nə əlaqəsi ola bilər qaşınmanın? Elə o, hər qafızın, hər kəsin o ürəyində vaxtı ki, bir ağrı tutur. Əvvələ biz gələk bilək ki, bu ürəyə məlbut deyə yox. Şəhət ürəyə məlbut olmaya. Şəhət bu əsəbi bir şey ola qaşınmaza tamısı bu əsəbin təhrikindən gəlir. Bəli, siz istəməyik onu elə əsəbə deyək, çünki əsəbə desən, elə mühim bir şey deyək və dərmanı da çox şətindir. Bu yerə əvvəldə o sinnədə biz mütməyin olaq ki, bunun ürəyindən gəlmir. Çünki ürəyindən gəlsə, bundan elə çox xətərlə bir şey olar. O da ki, qaşınmazsa da ona sanəviyyədir. Bəli, aydın. Xoydan buyurun, Xoy şəhərindən. Alo, bəli. Alo, görülmüyorsunuz. Sağ olasın, buyurun. Döktürdüm bir sualım var idi. Benim çiğinlerim ağrıyır. Aha. Bir kollarım ağrıyır. Akşamlarda bir sağ tarafım ile bir şey soyuq olur kolum. Alo. Neşə yaşım var? 31 yaşımız var. Ne yaşıyorsun? Çiğinlerim ağrıyır. Yo, deyirəm, ne iş görəsən? İş oğlun nədir? Traktor suyam, keşəvəz işinə baxarıq. Aha. O illət iç xəbərəm nə iş görəsən? Bəzi adamların işlərinə məlbutdur ki, iş tərəfi də ağrır. Mən o, bəli. Ya poçtu rol oturursan ona, ya bir şeylər ki götürsən, o iki tərəfə də əsər edir, qolları çox bir muzeydə qalanda orada o əzirlərlər və damarlar zatlar streç gəlir, keşiş olur, fikir gəlir. Həmçə onlardan olmuş ola, şüqurlar. Vəli idamə tapsa gəlir, əs götürülə görəcə nəmlədir. İki tərəfi olduğuna görə həmçə belə mühüm bir şey olmuyor. Döktür, mən bir şey getdim burada döktürə, dedi, əsabdan da ola bilər. Bəli, əsabdan da ola bilər. Əsab iki tərəfdə bilirsən, vaxtı ki, birinin iki tərəfi də ağrır. Sənin kimi cavan adamla, özü də traktor şoğlu keşavərz edirsə, mən fikirəm, əsabların çox salimdir. Bu nə fəqat o şoğluva məlbut olan bir sözdür. Döktür, axşam nahiyyatında sağ qolum elə bir soyuq kimi nə olur, hissəs edirəm ki, soyuqdur. Sağ əllisən, ya sol əllisən? Yox, düzəm, elə rast çəp düzəm. Yox, deyirəm, mən bundan bir şey istəyətlə, əli vatanda sağ əli vatasan, ya sol əli? Sağ əli vatarım, əməldə. Adamlar bilirsiniz ki, çox iki gündürlər, biri sağ əllidirlər,
ki, əksər xalq çağallı qılar. Bir iddə də var ki, çağallı olurlar. Və çağallı adamlar, imamlar, hər iş oldu, çağallı atırsan qabağa. Çağallı atmırsan, içində bir şey götürürsən. O deyir, çağallı həmişə çox işlər və onun zadında da ehtimalı var, sənin şoğulunda da mən bilmirəm. Bəli, ehtimalı var ki, orada bir işlər biləsənə zor düşürür. Və o deyir ki, sağ tərəfində o cür olur. Bəli, zad eləmək olmaz. Çox narahatsan, bir dənə ortoped cərrahına zadına gedəsən, bir əksbərdarı ola, görürlər ki, bir şey var idi müayinədən sonra əlbəttə. Əvvəl gələk müayinə ola, sonra görürlər ki, eləmlərdir. Mən fikirləmirsən, əsəblərimdə müşkül olmuş olar. Yaxşı, ben memnunum da lütfen. Almanya'dan, alo. Pardon. Almandan beri sizsiniz, buyurun. Aha. Selam, ağay doktoru istedim söhbət edeyim, kurbana. Buyurun. Buyurun. Ağay doktor. Canım. Ben bir, təqribən 15 il bundan qabaq badifət varım idi. Ne var mıdır? Badifət. Badifət var. Onu Kassel, biz Almanda olduk. Kassel'de olardık, orada sıkastırdım. Beni elancına iki il, bir il olar ki ne de böyüyebdi, incideyim beni. Endoze bir tane yumurta olubdi. Geçmişim düştüre, düştür deyip cere amel ola. Aha, ben fişirdim düz deyiri. Evvelen fethin işe cürədir badifət. Biri var bu groinde keşarı ilan dolar, biri var göbək dolar. Biri var ondan aşağıda keşar elanın. O da deyilə bəqəli bu qısımın böyründədir. Aha, o endozi bir dən yumurta olayı görürsən zor düşəndə, məsələn ağır şey zat götürəndə. Neçə yaşıdır var xanım? 67. Aha, sağdır ya soldur? Sağdır. Elə həmin tərəfə əvvəl olmuşdur? Həmin tərəfdə dəlisi olmuşdur. Getdik düzdürə kağız verirdi, bir aydan sonra gedəm yatam bimarslanda. Orada əyək. Ay, orada sizə pəç qoymuşdular, yamaq qoymuşdular əməldə, ya yox? Yox, indi deyilmişsin ki, əlan istəyirlər, o cür yamaq siz buyuran kimi qoyalar. Bir nəzər sizə yaxdı, yox. Bəli, o, məxsusən o adamlar ki, fərqi dübarə oğud eləyibdi. Yəni, o, hətmən çox vərişkar adam dəyilmişsən, elə... Nə. Məsələn, şeylər ağır şey çox götürmüşəm, çox yolcə deyəm. Aha, yox, deyəm, əzirlərlərinin... Adamı şimdi geçtikçe bilirsen, hazırlarlar, o da apanuruz deyilir. Onlar da zayıflirlər, o da ki, o fəth, badifət başlanır. Və təlimin də olubdur. Zərəri yoxdur, bir huşi filan, bir xətəri yoxdur. Yox. Əlbəttə, hər şeydə əməl nə görürsün. Məxsusən, bir huşi versə, bilməyəm, sizə bir huşi verəcəklər, ya bir hissi mozeyi ilə edəcəklər. Nə deyir, bir huşi deyiblər, gəlib qəblən söhbət eləyəsiniz, az maistat verəsiniz sonra. Aha, burada xoq Amerikada bir iddiasın bunlar, elə muğze edirlər və... Vəli dedin ki, dənə tor manəndi, onu qoyacaq onun arasına. Vəli o zaman ki, elə dedim, qoymamışdılar onu. Ölü qızır, bəqəli rünumu kəstilər, çıxartdılar. Vəli, onu qoysalar, o bir pərdədir ki... Gədiyidən olubdur bu, belə xərə pərdədir. İşqalı yoxdur, onun ən yaxşı elə dərmanı odur. Yaxşı cərrəf olur, onu yaxşı eləyə. Da inşallah o deləməz. Və xətəri də o cür yoxdur. Tənzifçisi qoya, kirsat eləyə məsələn, ayəndə də filan. Əlbəttə olar, mümkün nə üfunət edir. Təmiz əməl olar. Üfunət əməldən məmulən başlar. Və sonra da, sonralarda hər qaq ki, o zəxm, iltiyam tapdı, yara bitdi. Ona üfunət ehtimalı inkürdə otura çox-çox azdır. Qoyun ki, bəzi məqə görürsən, neçə il ondan sonra bəzi yerlərdə üfunət olanda, orada üfunət yer. 15 il bundan qabaq elətdirmişdim, əlan da olubdur, əziyyət də olmadım. 2 gün bimarsanda yatdım, əlan da deyir 2 gün yatacaqsan, vəli o tor gərək qoyula bilməyəm. Mən deyəm, onu qoydurmayaq, elə bu da çıxarda. Yox, o tor mühümmidir sizin üçün. Çün mən sizi görməmişdən, mən özüm əməllətdə çox eləmişəm. Rezidentlərə ayrıdır. ERC-dir. Yox, ərsiz yox. Ağır şey götürməkdəndir, ağa düşdür. Yox, o sinədə ərsiz olur. Ərsiz uşaqlarda olar. Anadan olanda, çox uşaqlarda o fətq olar, onu da təlmə olarlar. Vəli, onunla bu zatların bir yədə elə direkt, indirekt, müstəqim ya qeyri-müstəqim fətq olar. Qurbanam, ağa düşdürmək, ərsiz, xodafiz. Xodafiz.
Çay paradan buyurun, alo. Selam. Zavat Bey, yorun ya. Sağ olun, hoş gördük sizi. Zavat Bey, amca güzel bir sualım var edilik ben. Buyurun, buyurun. Diyor ki, ben bazı şesleyen 61 sinirim vardı. Bağlı. Ben bir ihsas şesleyeceğimden, madem de hazır narahat olar, bunun tersini vardı bu şesleyeceği madeni. Madem de hazır narahat, burası küreğimedir. Yani bazı şeslerden mi tersini var? Yok, ben bazı ses duranından bu yana bir yılda, hala bir 3-4 aydı bir akabe vefat edip, kurt edip. Ben biraz da o fikri hıyalda, ben ihsası hastalığı edirem böyle hanımca. Yuhularda, öyle bedenimde. Sen hangi şehirden de olursan dedin? Çaypara. Çaypara'da. Aha, siz böyle sözler de ediyorsunuz. Memurlar o adamlar ki, bazı şeyde olurlar, evde otururlar, evet. İş görmürler. Elə bir növ bu cür müxtəlif şikayetler başlanar. En yaxşı şeydir, insan həmişə qabili məsraf olar. Sən mümkün de hemen çoğu evet. Lazım ne gidersen. Veli bir iş tapasan ki, günlə neçə saat özü bununla məşğul eləyirsən. Həm səlamətli qova yaxşıdır, həm də əsabımı kontrol eləyirsən. Bilmiyorum, sigar kəki sən yiyor, sigar kökən sən yiyor. Yok, kəki biləmirəm. Sigar kəki, aha. Məhşub içi sən yiyor. Məhşub içi məsələn. Bəs sən bilirsən, əvvələn o meydan üçün narahat olur. O qazalar ki, çox tütdü, biberdi, çoxlu istotu var, nə bilirəm, sərmsazadı, yandıran şeylər. Onlardan biraz uzaqcaz, məhşub içmirsən. Və çalışıram özümə bir dənə şov otab ki, gündə neçə saat məşğul olasan onunla və hər vaxt gördün düzəlmədi, o istirahatəvə də kömək edə bilər, neçə saat işləsən, yuxun da yaxşılaşacaqdır. O adamla kövdə otururlar elə, televiziyona baxırlar, nə yuxuları mürəttəb olacaq, nə də səlamətlikləri. Sizin bir işinizə bağlıdır. Bazı şəxsləri otaq intizarı. Allah deyir ki, oturasam, ömrümün axırına kimi oturacağım, bir de yok, benim vaxtım hava geçecektir. Sen indi bir tane müfid, fərd camiye gelir olasan, qabaqçı şey görmüşsün, bir ayrı şey görür ki, uşaqları var, növələri var, komşuları var, özde bir, hatta burada volunteer olur, yani daha tələb adam ne olur, gedirlər bir de məriz xanlarda, mərizlere kömək edər. Bir tane iş tapa bilir, saxılırsan. Bəli. Təbrizdən, alo. Təbriz? Təbrizdən eşidirsiniz? Xoş gördük sizi, buyurun. Təbrizdən, buyurun. Bəli, sanıram Təbrizdə bir xəttə problem. Aralda mən sizi xəttə saxlayıram. Urmudan buyurun, alo. Urmu? Alo, salam. Hoş gördük sizi, buyurun. Yaxşı, inşallah yorum ya. Sağ olun, teşekkür ederim, buyurun. Döktürdüm sualım var idi. Buyurun, ben eşidirəm. Adet yorum ya siz. Yaşıyorsan, buyurun. Bizim hayat yoldaşımızın belinden bir sancı tutur. Vurur kışlarına silen yeri yanmır da. O neyine mi olur? Onu, neçə yaşı var? Təqribən 38. Aha. Bu ağay doktor Süleymani bu programda olundu, ona xəbər açan o yaxşıdır, bəli ehtimalı var mümkündür. Allah ilə məşəl disk zad olmuş ola. Onu azmayış olub, MRI zad olubdur ya yox? MRI zad aparmışıq və əla götür. Deyirlər onun möhri 4-dən 5-ində nə mənə var. Ha, disk də elə mən o həç vurdum. Mənim təxəssüm də gün ağay doktor Süleymani gəlir bu işlə yaxşı mütəxəssisdir və o buna yaxşı şərh verə bilər. 30 neçə yaşında xanım bu dəl başlayıb, təzə başlayıbdır, çoxdandır. Yox, olar bir bilirsə. Aha, o azmayış olub, bunun refleksləri, o əsəbləri də hamısı salimdir. Onları deyir, yox, salim deyil. Onlar deyir də əmələ getməlidir. Biz də əməldən qorxuruq, ona görə deyirik.
Mən əlbəttə deyirəm, gənə də söyləyirəm, ağa da Süleymanın bunu yaxşı bilər. Bəli, mən əmələ təcrübə çubu belə mərzə görürəm. Əməl axirin zatdır, dərmandır. Onları gərək səy eləsin ki, masajla, fizioterapi ilə, zadla çəkmə ilə bunları dərman edirlər. Vəzni çox dəyir. Vəzni təqribən 80 kilodur. Ha, çoxdur da. Ondan neçə qəddi nə qəddi? Qəddi də təqribən 165. Yox, ha, o elə vəznin biraz yerə azaldı ha. O aha, o çox ən yaxşı rahat dərman odur ki, o vəzni azaldı. Şunu bilmədən 10 kilo azaldabilsin, elə bir 10 kilo bir dənə yükü bağlayıb belələ, pillədən gedir, dəhşüyə gedir, nə bilir, maşına minir, maşından düşür. Həmin ki, o bəstə bunun bədənində var da. O təşəkkür edirəm. Yaxşı, xahiş edirəm. Təbriz, buyurun. Alo. Alo. Buyurun, bəli. Əlizəm Məhəmmədəm adıyam mı? Hoş gördük sizi, buyurun. Təbrizdən vurmuşum. Çox sevdiğim, buyurun, bəli. Mənim elədir ki, sol tərəfim elə başımdan qarşıda, çoxu da başımdadır. Elədir ki, bir dənə yanan yer, əli uğursam, görünür, ağrıyır. Nə vaxtdandır bu cürdü? Alo. Bax, bir mənim sol tərəfim görünür. Onu eşitdik, onu eşitdik. Nə vaxtdan, nə zamandandır? Bu təzə işdir, ya çoxdandır? Ha, başım məsəl ağrıyır, öz bədənim də ağrıyır. Siqal çəkərəm. Bildir. Siqal da çəkərəm. Əfəndim, sənə deyirəm ki, bura nə vaxtdandır bu cür olubdur? Çoxdandır, ya təzə bu işdir? İki aydır, iki aydır. Başından tutur, ayağın, ayaq parmaqları. Ayağım yox, ağrımı başından çox, elə bir yarı olur. Bu bir bədəmə, bir də dək qaşınıram. Aha. Siz neçə yaşı var? Bədənim də bək qarışır. Sən bir rahat xahiş edin, qulaq az. Sualata cavab ver, biz səni tanıyaq. Mən səni bu telefonun dalında görmüyor. Yəni bir də ittilaat verəsəm. Sənin neçə yaşı var indi? Sinnin neçədir sinnin? O televizyonu geçir. Sinnin 55. Telefonla danış. 55'dir. O televizyonu geçir, koy yaxşı, rahat danışa bilər. Bəli. Televizyondan qulaq asma, televizyonu çəkir. 55. Bəli, 55 yaşı var. Aha. Sən döktürə getmirsən, beyindir. Sənə azmanşaq, xun, qan testlər olubdur ya, yox? Heç dədə getməmişəm, heç dədə. Ha, sən bir dənə əvvəl gedir, bir dənə təbibi yaxşı həkimə təbibə ki, səni başda və yaxa müayinə eləyə, bir də testlər eləyə, qan testlər eləyə, südü, ya idrar testi ola. Ola minimumdur. Ona görə, əvvəldə ona görə sənin qəndin nə cürdür, sənin metabolizmin nə cürdür, sənin əsəbləri müayinə eləyə. Ondan sonra hədsə vurmaq olacaq. İndi heç də əlimizdə yoxdur, fəqat əlaimun vardır. Bir nəfər gəlir səni müayinə deyə bu testlər olar. Bunları görəndən sonra əgər razı olmadı, bir də dübarə zəhv olur. Bəli. Əhərdən son bir telefon qəbul edirik. Əhərdən alo. Alo, salam azərəm. Aleyh salam, xoş görürüz sizi, buyurun. Zəhvət, vay dəstirəm, mənim xanımın cınağının arası ağrıyır, bel. Yəni, həm başı ağrıyır, həm də bir cınağının arası ağrıyır. Havaqdan da ağrır. Tərbəm 2 il olaraq edir. 2 il? Həkimə gedir? Valla, həkimə gedəməmişik şəhərimdə. Onu şəhər, onu deyəmdən. Bu 2 ildə yaxşılaşıb ya, bəhtər olubdur. Yox, bir sürəm, getmişdik müsafirətə, yəni bir 10 gün kimi quru yer də məsələ yatıb. Oradan bəri 2 ildir belə ağrıyır. Belin, yəni o, qolların arası, daldan qolların arası ağrıyan sinəf tərəf olur.
Vallahi öyle bu 2 ilde ağrısı vardı. Sen bir... Yani boynu ağrıyor, boynu ağrıyor. Vurur otuzun ağrının arasında zaten. Diğerinin yani arası ağrıyor. Sen bir tane hekime git, koy bir muayene lazım. Şöyle bir görelim. Ekçi medarı zaten lazım diye olay yok. Senin... Yahçı. Kurbanım, teşekkür ederim. Yorulmayalım. Hayır, yaşıyorsan. Telefonlarımız çoktu doktor. Teessüfle zamanımız yani bitti. Biz yəqin ki növbəti verilişdə yenə görüşəcəyik. Doktor, başqa bir sizin sözünüz, əlavəniz varsa, tövsiyəniz varsa xəstələrə buyurun. Mən fikir edeyim ki, Cavad Bey, əvvəl programda həmişə deyin ki, hamı bilsin. Bunu bilirəm ki, çox demişsiniz və bunlar da yadlarından çıxır. Hər ki, təzədən telefon verirlər. Bura çoxları əvvələn dəfədir ki, siz zəhbırırlar. Bunlara əvvəldə deyin ki, televizyonunuzu geçirdin. Yavaşıq deyəndə də düz olmur. Eğer telefonla bulacak bunu, telefonla bulasınlar. Onun için vaxt tələf olur bunlara. Yaxşı da məsələni düşünəmirlər. Əvvəldə deyin, televizyonu geçirdiler. Bilmem ne ki, burada ne kadar ixtilaf var. Qaçır bilər burada. Bəli. Çox təşəkkür edirik Sayın Doktor. Salam atıyorum. Sağ olasınız. Evet. Yenə görüşəcəyik. Sağ olun. Belə, Amerika'da Michigan eyaletinden Sayın Doktor Şapur ve Ənsari Ürək Cərrahı. Biz yenə də onun fikirlerinden, huzurlarından istifadə növbəti verilişlərdə biz edəcəyik. Yəni doktorun sözünə qüvvət, mən də bir daha bildirmək istərdim ki, bizim təsvir və səs hal-hazırda siz görürsünüz və biz burada indi mən danışıram. O bir neçə saniyə sizə gec gəlir. Yəni mahvari ilə buradan gedir mahvariyə, mahvaridən oradan gəlir sizin antenlərə və televiziyona evə. Bir təxminən 2-3 saniyə burada bir gecikmə var. Onun üçün də bu adamlar ki telefon eləyir, yəni telefonla danışır. Birinci mütləq, yəni bunu hətmən bu işi görsünlər. Junas TV-yə zəng eləyəndə birinci işi görəcəklər. Öz televizyonlarının səsini alacaqlar və birbaşa telefondan. Çünki telefondan danışanda o arada olan 2-3 saniyə yəni gecikmə yoxdur. Telefondan eyni zamanda biz danışırıq. Onun üçün bəzilər o cür gözləyir ki, bir alo deyir, sonra gözləyir, televizyona baxır ki, görür mənim səsim televizyondan gəlir. O da bir neçə saniyə çəkir və biz də oturub burada belə tamaşa eləyirik. Baxırıq ki, bu cənab nə vaxt öz səsini eşidəcək və s. Ona görə biz dəfələrlə bunu demişik, ara sıra doktor düz dedi, bəlkə yeni yəni tamaşaçılarımız var. Onlar üçün demək istərdi ki, hətmən bunu riayət eləsinlər. Yəni bu məsələ önəmlidir zaman baxımından, çünki zaman itirmək istəmirik. Bir daha təkrar edirəm, bugünkü verilişimiz ona görə qısa oldu ki, biz qərar oldu bundan sonra bir qədər yəni həm gündəmə yer ayıraq ayrı-ayrı məsələlərə. Amma əgər biz, mən indi bilmirəm, əgər indi aralda biz bir məsləhətləşmə apararaq görək, vətən havasını bir qədər ertələyə bilsək, yəni irəlidə biraz indikindən geri ata bilsək, o zaman bir qədər yəni zamanı balaca genişləndirmək olar. İndi bunu biz növbəti həftələrdə biz dənəyərik, görək imkan olsa mütləq. Qısa bir ara alırıq, aradan sonra ana dili ilə bağlı əsas söhbətimiz olacaq və sizə bu istiqamətdə bir video da təqdim edəcəyik, haqqında da söhbətimiz olacaq. Buyurun.